Dünənlərim saat 8-9-da işləmiş, qardaşım deməli meydanda olanda İcra Hakimiyyətinin qarşısında məkid tərəfdə. Bu vaxtı bir 60-70 nəfərə yaxın adam, gənclik, balazı gənclər böyürdən çıxmışlar və Şəhər baş polis idarəsinin rəis müavini İlqar Balakşiyev və hücum eləyiblər və onu yaralamışlar və qətli yetirmişlər. Və bu zamanda bildiyimiz qədər qardaşınız onu xilas etmək üçün yaxınlaşıb. Bəli, qardaşım, bunu da ürək nahiyyəsindən bu cür eşitmişik ki, vurublar. Bir zərbə vurulub qardaşım, bu da ürəyindən vurulubdur. Silahlar olmuyor bunların. Və bunlar heç bir müdaxilə də eləməyiblər. Bu gələnlər gəldikləri zaman bunlar özləri çaşqın vəziyyətdə olub ki, bu gənclər haradan çıxdı? Əllərində bu çox bıçaq, dəyənək, lum, biz. O adamlar dinlə bağlı ola bilməz, dinlə bağlı deyil, Gəncəli də ola bilməzlər. Çünki Gəncədə belə bir xarakter yoxdur ki, gedəsən, günahsız bir insanı amansızcasına qətlə yetirəsən, o gənc qətlə yetirən polis işçisi, qardaşım və ya birisi, biz Gəncəliyik, yer adamı, kökənli Gəncəliyik. Müxtəlif iddialar səslənir ki, Elmar Vəliyevin şəhərdə yaratdığı haqsızlıqların nəticəsi. Bu nə nəzərdir? Bugün Elmar Vəliyev yoxdur ki, şəhərdə. Bugün Elmar Vəliyev... Demək, o məsələ adiyyatı yoxdur. Xeyr, bunu məsələ ilə bağlanmış ola bilər ki, bu xüsusi təşkil olunmuşdur və mən dəfələrlə dedim, Ermənistan tərəfdən çağırışlar olurdu. Ermənistan sığınan adamlar var. İnternet üzərindən baxsanız görərsiniz. Onlar oradan çağırış verirdilər. Və bunun məqsəd burada ara qatmaq idi. Məqsəd burada Azərbaycana sayışı pozmaqdır. Və heç bir zaman heç bir müsəlman, sünni, şiyə əqidəsi olan, dinə əqidəsi olan bu cür alçaqlıq eləməz. Gedib başqa bir ailənin insanını polisdir, qeyri-polisdir, qətli yetirməz. Qətl böyük günahdır, günah-ı kəbirədir. Bu günlərimdə qardaşım qətli edilibdir, biz yasımızı yola veririk. Şəhid edilibdir, çünki iş başında vurulubdur, günahsız vurulub, məsum öldürülübdir.